Salam dostlar, mən İsmail. Bu günləri sizə yenə də belə bir informasiya vermək istəyirəm ki, məqsədə doğru açar hansıdır? Məqsədin açarı nədir? Necə məqsədə doğru getmək olar? Necə ona nail olmaq olar? Bu çox sadə bir şeydir. Video çox balaca olacaq. Uzun eləməyəcəm videonu, çünki ehtiyac da yoxdur. Yəni, kimə maraqlıdırsa qalsın, kimə maraqlı deyilsə gedə bilər. Belə bir şey deyim sizə, məqsədin açarı budur dostlar. Bu dəftərdir, hansı ki... Hər bir dükanda satılır. Sadəcə bu dəftərdən istifadə eləmək qaydası var. Kiməsə görə bu boş bir dəftərdir. Kimsə orada şəkil çəkə bilər, kimsə orada yazı yaza bilər, kimsə orada nəyisə saxlaya bilər, kimsə orada məqsədlərin yaza bilər. Yəni belə, kiməsə hərəyə bir cür belə bir şeydir bu. Nə demək istəyirəm dostlar, məqsədinizi siz nə etməlisiniz? Siz, əgər siz mən dediyim bu şeyi eləsəniz, əgər bu qaydanı, qanunu eləsəniz, yəni eləmək lazımdır, yazdığınız şeyi eləmək lazımdır, yəni yalandan yazıb orada saxlamaq lazım deyil, hansı ki dəftəri toz basacaq. Gəlin belə danışaq. Baxın dostlar, mənim burada günlük, aylıq və illik məqsədlərim var. Hamısını yazmışam və hər gün yazmaqda davam eləyirəm. Təkrarlayıram. Məsələn, gündəlik məqsədlər necə? Gündəlik məqsədləri mən yazanda, məsələn, səhər duracam, duş qəbul etdikdən sonra mən nə edəcəm, nə ilə məşğul olacam, kimlə görüşəcəm, kimlə iş danışacam. Və məsələn də hərədə bir başqa cür ola bilər. Yəni, mən özümdən dedim bunu. Nə demək istəyirəm? Bu dəftərə yazırsınız, dostlar. Hər gün səhər öz gündəlik planlarınızı yazırsınız. Aylıqları yada salırsınız. Baxırsınız hər gün. Mən nə deyim sizə, hər gün yazırsınız, təkrarlayırsınız. Mən sizə əmin eləyirəm ki, 21 gün ərzində sizin həyatınızda dəyişikliklər baş verəcək. Əgər yazdıqlarınızı eləyirsinizsə, dostlar, siz yazmalısınız, səhər duracam, nə edəcəm, filan, bəs məkan. Aylığı da yazmalısınız, bir ay ərzində nə iş görəcəksiniz, məsələn, nə alacaqsınız, hara gedəcəksiniz, ola bilər ki, siz gedib rayonda hansısa qohumunuzu ziyarət edəcəksiniz, ola bilər ki, siz evə televizor alacaqsınız, məsələn, mən məsləhət görməsəm də, ola bilər ki, məsələn, evə soyuducu alacaqsınız, nə bilim, hər şey ola bilər də, evə qaz çəkdirəcəksiniz, məsələn, filan kəsə borcum var, onu ödəməliyəm, belə bir şeylər. Yəni, hərənin öz məqsədi var. Yəni, adi sizə bir şey deyim ki, əgər sizin borcunuz varsa ki, məsələn, siz önünüzə məqsəd qoyub hər gün yazsaz, hər gün yazanda o məqsəd sizi bezdirəcək, artıq sizdə belə bir hal yalanacaq ki, tez bazar onu verib qutarasız, çünki hər gün siz onu yazmaqdan bezirsiniz, dostlar. Bax, belə bir şey var. Bu dəftər möcüzəvi dəftərdir, sadə bir dəftərdir, hansı ki, mən bunu Dvatsatədən almışam, 20-ci sahədən. Amma bu dəftər mənim həyatımı kardinal dəyişib. Hansı ki, mən orada Brian Tracy'nin kitabında yazılmış bir 21 gün ərzində öz həyatını dəyiş. Yəni, öz həyatını dəyiş, biz də dəyişək də nə deyirəm ki. Amma dostlar, əməl eləmək lazımdır, yazmaq lazımdır, öz məqsədlərinizi yazın. Hər gün yazın, eləyin, yazdığınız məqsədləri eləyin dostlar. Mən sizə burada söz verirəm ki, siz 21 gün ərzində sizin həyatınızda elə bir dəyişikliklər baş verəcək ki, yəni siz heç bunu görməzsiniz. Məsələn, siqaret atmaq istəyə bilərsiniz. Məqsədlər çoxdur, həddən artıq çoxdur. Mən durub hamısını burada danışan deyiləm, istəyirəm video qısa alınsın. Bəli dostlar, bu dəftərdən istifadə eləməyi bacarın və məqsədinizə doğru gedin. Mən inanıram ki, sizə hər şey alınacaq. Mən həmişə inanıram. İnsanlara mən inanıram. Çünki məqsədə yönlü insanlar həmişə sonunda öz məqsədinə nail olurlar. Çünki Tanrı da Allah da görür ki, yəni bu insan nəsə eləməyə çalışır və onun işinə bərəkət verir. Hə dostlar, bugünkü video belə idi. Kanala abunə olmağı unutmayın, like qoymağı unutmayın, dostlarınızla paylaşın. Mən inanıram ki, belə informasiyalar çox kömək olar. Paylaşın, koment yazın. Ola bilər ki, mən nəyisə bilmirəm, sizdən öyrənirəm. Yəni, mənim üçün heç bir eybi yoxdur. Yəni, insan nə qədər öyrənsə də bir ömür yetməz ki, hər şeyi bilsin. Amma bizdə şanslar var ki, xırda bəzi şeyləri öyrənək və həyatımızı yaxşıya doğru dəyişək. Kardinal dəyişək. Bəli dostlar, bu dediklərimi eləyin, sizin həyatınızı 360 dərəcə dəyişəcək, mən sizə bunu əmin eləyirəm. Belə, hələlik özünüzə yaxşı baxın, sağ olun.